Biz bugünləri maraqlı mövzulara toxunmuşuq. Onlardan da biri elə miqrasiyadır ki, biz müntəzəm olaraq bu sözlə rastlaşırıq, bu sözü eşidirik və bu, bugün onların miqrasiya xidmətinin peşə bayramıdır. Və bütün miqrasiyada çalışan hər kəsi, yəni hətta bir balaca kənarda da olan hər kəsi təbrik edirik bugün. Əlaqəsi olan hər kəsi. Bizim qonağımız Xəyalə xanımdır ki, Abbasova Dövlət Miqrasiya Xidmətinin idarə rəisidir. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Bayramınız mübarək olsun. Çox sağ olun. Necəsiz? Sağ olun, yaxşı. Necə qeyd edirsiniz? Yaxud qeyd edəcəksiniz mi? Yəni, necədir vəziyyət sizdə? Belə deyək, bizim üçün hər il, yəni ilin bu ərəfəsində 19 mart tarixi qeyd edirəm ki, ikiqat bayramdır. Çünki biz həm xalqımızın Noruz bayramını qeyd edirik, eyni zamanda 19 mart tarixi 2007-ci ildən itibarən miqrasiya orqanları yaradılmışdır və 2010-cu ildən itibarən isə miqrasiya xidməti hər il 19 mart tarixini peşə bayramı olaraq qeyd edir. Qeyd edeyim ki, miqrasiya xidməti artıq 13 ildə yaradılıbdır və 13 il demək olar ki, az bir müddət deyil. Miqrasiya orqanları demək olar ki, yetkinlik dövrünü yaşayır. Yəni, bu 13 il ərzində miqrasiya xidmətinin əldə etdiyi nailiyyətlər, yəni yaradılması zərurəti nədən irəli gəlmişdi? Mən qısaca o barədə məlumat vermək istəyərdim. Yəni, əvvəlki dövrlərdə, yəni 2007-ci ildə belə deyək, miqrasiya xidməti yaradılmazdan əvvəl miqrasiya məsələləri ayrı-ayrı dövlət orqanları tərəfindən tənzimlənirdi. Yəni, ölkəmizə gələn əcnəbilərin qeydiyyatını bir qurum, onlara yaşama icazəsini verən başqa bir qurum, işləmək üçün icazəsini başqa bir qurum verirdi. Yəni, bu da təbii ki, həm ölkəmizə gələn əcnəbilərin məmnunluğunu təmin eləmək, onların hər hansı bir belə deyək də, süründürməkçiliyə yol verməmək üçün Cənab Prezident tərəfindən imzalanmış fərmana uyğun olaraq miqrasiya xidməti yarandı. Miqrasiya xidməti bir növ bir dövlət orqanı olaraq miqrasiya məsələləri üzrə dövlət siyasətini həyata keçirir, miqrasiya proseslərini nəzarət eləyir. Və qeyd etmək istəyərdim ki, bu dövr ərzində bir gənc qurum olaraq təbii ki, ilk növbədə miqrasiya məsələlərinə bağlı ayrı-ayrı dövlətlərin beynəlxalq təcrübələri öyrənildi, miqrasiya ilə bağlı qanunvericilik təkmilləşdirildi və 2009-cu ildən etibarən isə artıq miqrasiya idarəçiliyində bir pəncərə prinsipinin tətbiqinə başlandı. Qeyd etdiyim kimi, artıq o tarixdən etibarən ölkəmizə gələn əcnəbilər qeydiyyata alınmaq üçün, yaşamaq üçün, işləmək üçün məsuliyyətə cəlb olunan əcnəbilərin ölkədən giriş-çıxış məsələləri artıq bir qurum tərəfindən, yəni vahid bir quruma, miqrasiya xidmətinə müraciət etməklə əcnəbilər, yəni bütün miqrasiya məsələləri ilə bağlı öz belə deyək də, müraciətlərini ünvanlaya bilirlər. Və hal-hazırda miqrasiya xidmətinin belə deyək də, əsas yanaşması müasir belə deyək, yanaşmadır, məsuliyyətli tərəfdaşlıqdır və təbii ki, ölkəmizə gələn əcnəbilərə operativ xidmət göstərməkdən ibarətdir. Qeyd edeyim ki, bizim ümumi şəxsi heyətimiz o qədər çox deyil, 700-ə yaxındır, amma baxmayaraq maşallah, ki, bəli, ölkəmizə, yəni, ölkəmizə gələn o miqrantların sayına baxanda 2 milyona yaxın ötən il, yəni statistik məlumatlarda qeydə almışdı ki, miqrant gəlibdir. Yəni, biz miqrasiya xidməti əməkdaşları olaraq təbii ki, onların daha rahat şəkildə qeydiyyata alınmaları üçün, yaşamaları üçün, iş icazələrinin alınması ilə bağlı, yəni məmnunluğun təmin olunması üçün bütün yəni, səylərimizi göstəririk və təkcə miqrasiya xidməti Bakı şəhərində deyil, qeyd edeyim ki, 8 regional miqrasiya idarəmiz var ki, regionlarda da, yəni əcnəbilərin miqrasiya məsələlərinə bağlı müraciətləri ünvanlandığı halda, yəni əl çatandır miqrasiya orqanlarının fəaliyyəti. Eyni zamanda bizim sərhəd buraxılış məntəqələrində də keçən il artıq bir neçə sərhəd buraxılış məntəqələrində Samur, Astara, yəni o istiqamətdə də bizim belə deyək, fəaliyyətimiz təmin olunubdur. Bu göstərilən xidmətlərin fonunda belə deyək, vətəndaş məmnunluğunun təmin olunması bildiyimiz kimi Cənab Prezidentin tövsiyələrinə uyğun olaraq bütün dövlət orqanları, eyni zamanda miqrasiya xidməti də daim öz fəaliyyətini təkmilləşdirir bu istiqamətdə. Və görülmüş işlərin nəticəsi olaraq ötən ilin əsas uğurlarından da biri bizim üçün asan xidmət indeksi üzrə mərkəzi icra hakimiyyəti orqanları arasında son 2 il ərzində yenə miqrasiya xidməti, yəni birinciliyi əldə etmişdi. Bu da təbii ki, bizim üçün bir uğurdur. Eyni zamanda qeyd eləmək istəyirəm ki, bildiyimiz kimi hal-hazırda dövlət idarəçiliyində yüksək informasiya texnologiyalarının yəni, tətbiqi zərurətə çevrilibdir.
Yəni bir qurum olaraq da biz çalışırıq ki, əcnəbilər yəni şəxsən yaxınlaşmadan daha rahat və əlçatan formada onlara göstərilən xidmət sahəsində operativliyi təmin eləmək üçün onların elektron xidmətlərdən istifadə eləmək imkanları da genişləndirilibdir. 2019-cu ildən etibarən ölkəmizə gələn hər bir əcnəbi, yəni şəxsən miqrasiyanın qəbul şöbəsinə yəni yaxınlaşmağa ehtiyac yoxdur. Öz mobil tətbiqlərinə, mobil telefonlarına Miqaz mobil tətbiqini belə deyək, yükləməklə rahat şəkildə istənilən o belə deyək, miqrasiya məsələləri ilə bağlı elektron qaydada müraciət edə bilərlər. Turist isə 15 gündən artıq qalmaq istəyirsə qeydiyyata düşmək üçün, yaşamaq istəyirsə müvəqqəti yaşama icazəsindən bağlı, yaxud da ki... Bəs o çox üzr istəyirəm, çox üzr istəyirəm, bəs o sənədlərin ki təqdim etmək mərhələsi gələndə bəs onda necə olacaq? Təbii ki, onunla bağlı həmin şəxslərə məlumat verilir, sənədləri icra olunandan sonra həmin şəxslərə məlumat verilir və gəlib yerlərdə o sənədləri əldə edə bilirlər. Məsəl üçün, o qeydiyyata alınması üçün həmin şəxslərin hər hansı bir sənəd əldə edilməsinə ehtiyac yoxdur. Yəni, bu çox sadə, rüsumsuz bir prosesdir. Onlar sadəcə olaraq qeydiyyatdan keçməklə onlara belə deyək, bildiriş gəlir və onlar artıq əmin olurlar ki, qeydiyyatdan keçiblər. Amma təbii ki, bir illik, beş illik yaşama icazəsi almaq istəyirlərsə, onlar belə deyək, elektron qaydada da müraciət edə bilərlər. Yəni, gəlmələrinə ehtiyac yoxdur. Lakin sonda sənəd hazır olandan sonra onlara məlumat verilir. Rüsumu ödəməklə gəlib həmin yaşama icazəsini əldə edə bilirlər. Xəyalə xanım, məlum məsələdir ki, indi bir qədər çətin bir dövrü keçiririk ölkə olaraq. Sizin də boynunuza böyük bir yük düşür. İnsanlarla işləyirsiniz. Çünki siz nə önləyici tədbirlər almışsınız və yaxud da nəyi etməyi düşünürsünüz? Təbii ki, miqrasiya orqanları bu dövrdə eyni zamanda bayram müddətində də, yəni belə deyək, digər adiyyatı dövlət orqanları kimi biz də, yəni həm belə deyək, o məmnunluğu təmin eləmək, həm bu sahədə daha operativ belə deyək, xidmət göstərmək üçün, yəni miqrasiya orqanları fəaliyyət göstərirlər. Və qeyd etmək istəyərdim ki, bununla bağlı artıq biz də öz belə deyək də müraciətimizi cənab xidmət rəisi adından bir neçə gün bundan öncə yəni müraciət olunmuşdu ki, miqrasiya xidməti qeyd etdiyimiz kimi şəxsən həmin miqrantların miqrasiya xidmətinin qəbul şöbələrinə yaxınlaşmağa ehtiyacı yoxdur. Onlar elektron qaydada müraciət eləyə bilərlər. Miqrasiya xidmətinin 14 sahə üzrə onların qeydiyyata alınmasıdır, yaşama icazəsindən bağlı bayaq məlumat verdiyim kimi elektron qaydada müraciətlərini eləyə bilirlər. Yəni elektron qaydada müraciət daha tez, daha qısa müddətə, operativ qaydada, həm də eyni zamanda qeyd etdiyimiz kimi o qabaqlayıcı tədbirlər kimi elektron xidmətlərdən müraciət maksimum dərəcədə yararlanmağa tövsiyə edirik. Həm miqrantlar üçün, eyni zamanda bizim əməkdaşlar üçün. Təşəkkürlər, biz sizi təbrik edirik Peşə Bayramı münasibəti ilə. Həqiqətən miqrasiya, yəni müraciət edirəm, hər il buna müraciət edirəm. Düzdür, mən özüm Azərbaycan vətəndaşıyım, amma yoldaşım xarici vətəndaş olduğuna görə hər il bu prosesi görürəm. Ona görə, buna görə sizə dərin təşəkkürümü bildirirəm. Həqiqətən tez bir zamanda operativ şəkildə, çox rahat şəkildə bir neçə sənədi toplamaqla siz icazəni ala bilirsiniz. Dərin təşəkkürlər, bir daha təbrik edirik. Azərbaycan Dövlət Miqrasiya Xidmətinin əməkdaşı Xəyalə xanım Abbasova bizim qonağımız idi. Bu günləri onların peşə bayramıdır. Təbrik edirik.